Salam 여러분, Kanaz läzərimiz bu günlərlə Masmuatlı qəsəbəsində şəxsi tikili 3 otaqlı evimizə mən siz tanış edirəm. Belə bir gözəl bir evimizin fasad görünüşü var. Həyətinin sahəsinə burası 4 dənə maşın daxil olur. Sağlı gördüyünüz kimi ağ gülləkim üçün torpaq saxlanıb, belə gördüyünüz kimi. Və həyətinə 3-4 dənə maşın daxil olur. Sotyan torpaq saxlanmış olur. Burda da mərkəzi konsentrasiya, Qapanazın mərkəz xanasının trabı və düz qapısının ağzına marşrut xətti işləyir birbaşa şəhərdən metroyə. İndi isə məscədimizin evinini təqdim edəcəm. İnşallah ev olmayan insanlar Allah Taala belə gözləyəblər, xidmət etsin. Solda evimizin qonaq otağıdır. Edədəsiz yataq otağıdır, yataq otağıdır və sağda isə evimizin qonaq otağıdır və mətbəx sağda yerləşir. Bura evimizin yataq otağıdır. Dövlə pulda keçmə poltaxtasıdır. Evimiz demə ola ki, hər səvi kir bundan qabaq inşa olunub. Bugünkü təzətl lazım olduğunu görə satışa çıxıb 55000 manata sözsüz ki, real alana endirim olunacaq. Bura isə evimizin sanitari qovşağıdır. Yaşarış omu və evin içində, onu da xatırladımsa, bura isə mətbəxdir. Mətbəx mebel yoldan səvai. Yəni burada dəstur-üstü boya pratsınılar edə bilərsiniz. Bütün kommunal sistemlər hamısı tam qaydasındadır və sonunda isə məscidi evimizin ona qonaq tanışıdırəm. Burada də təbəb elektrik xətləri çəkilib, hazır vəziyyətdədir. Əlavə məlumat üçün zəxrə bilərsiniz. Kanalımıza abunə olmağı bilərəm. Mümkünsə yeni saç açan evlənə birinci nə ilə tanış ola bilərsiniz?